yaşım bakmır qadan alım, kasım var. Belə imkansızam, gün lazımdır. İndi pul tələb eləyirlər mi, nə tələb eləyirlər mi, mən də hardan alım pulu? Kanalımıza müraciət edən Bərdə rayon Qullar kənd sakini Pəri Abdullayeva bildirir ki, maddi cəhətdən dolanmaqda çətinlik çəkir. Yaşadığı kənd rayondan çox uzaq məsafədə yerləşdiyindən iş tapa bilmir və kənd ərazisində olan sahələrdə çalışır. Nə qəzalı vəziyyətdə olan evini təmir etdirməyə, nə də dolanmağa imkanı yoxdur. Vətəndaş əlavə edir ki, 2 il sosial müavinət alsa da, daha sonra ona yenidən müavinət almaq üçün müraciət etməli olduğu bildirilib. Vətəndaş qeyd edir ki, yoldaşı övladları üçün nəzərdə tutulan alimenti də vaxtı-vaxtında ödəmir. Mən sosial düzəltmək istəyirəm, sosialı düzəldə bilmirəm mən. Sosiala gedəm, bir dəfə getmişəm, çöldə işləyirəm, çöl içində işləyirəm, alaq eləyirəm, pambıq yığıram, kök qazıram, kök yığırıq. Yığıram 5 manat, 3 manat yığıram, çöpələm 300 manat eləyirəm. Apardım, verdim 8 torpağı adıma saldırdım ki, sosial düzələyəcək. Dedilər ki, sosial düzəlir. Mən də salmadım. Getdim, saldırdım. Saldırandan sonra 15 gün vaxt keçdi, dedi ki, indi də imtina gəldi. Nəyə görə gəldi, indi də dedilər ki, yox, adından çıxıq, at torpağı, bağışla kiməsə. Mən də qızıma bağışladım. Təzə xərç çəkdi. 300 manat yenə təzədən xərç çəkmişəm. Yenə də adına keçirdim. Yine 15 gün gözlədim. Alaq eləyə-eləyə gedib. Bir and olsun uşağı ac qoymuşam. 3 dənə qızdır, 4 dənə qızdır. İkisi köçüb gedib. Yenə də üstümdədir. Lazımdır ki, gedəm mən onun nəvəm var. 5 dənə nəvəm var. Gedəm mən onun əlinə bir dənə kokalam aparım, verim onu. Eləyə bilməm, utanıram. Xəcələ çəkirəm, onların yanında da utanıram. Bəs sizə DSMF nə deyir? Bərdə Nazirin Bərdə şöbəsi. Qəbul eləmirlər. Heç kim qəbul eləmirlər. Deyir ki, özün nətər eləsən, iş yeri deyirlər. Qızıma iş yeri. Mən gedim kənddə, heç bir yerdə iş yeri yoxdur. Yəni, bura ən ucqa kənddir. Yaşayış belə yoxdur burada, bax. Gəlir taksi də qorxur. Taksi deyir ki, deyirsən, filan yerə gedirəm. Taksi deyir ki, gedirsən, Ağcabədiyə çıxırsan. Bərdən ən uzaq kəndidir. Ən uzaq kəndidir, ən uzaq yer. Qapımın suyu yoxdur. Bəs siz demirsiniz ki, mən işi hardan tapım, mən hardan tapım? Deyirlər, valla deyir, hökumət işidir. Nə deyir, hökumət qərar verir ki, sən get iş yeri gət. Yox, hardan tapım, da bax, bu kətdə hardan iş tapım mən? Deyir, nə bilim, get gör, hardansa iş tapım. Mən də sizin bir vətəndaşım, erməni döyüləm. Xaricdən gəlməmişəm, mən də bir Azərbaycanlı qadınıyam. Nə olur, mənə kömək darıqırıq. İmkansızam, ləğim yoxdur da, belə savadsız bir qadınam. Savadım yoxdur. Əvvəllər almışsınız sosial yardım? Almışam, 2 il almışam. Sonra vermiblər? Yox, sonra kağız köğüz düzəltmək dedilər, sənət düzəl. Mən də elə sənətimi düzəltdim, bax, elə başıma problemlə gəldi. Yoldaşınız yoxdur? Yox, yoldaşım yoxdur. Atıb sizi çıxıb gedir? Hə, bizi atdı, çıxdı, getdi 10 il. Evimin də şəraiti yox, qışda soyuqdan donuruq. Andur, bax, gəl gedək, mal təzəyi yığmışam evə. Mal təzəyidi. Yığmışam mal təzəyi yandıram. Bax, qapımda ağaç qalmayıb. Gedir çöldən çiynimi alıb odun gətirəm. Bax, görün, şaxı. Şax yığıb gətirib şaxla yandıram odunu. Qaza pul verə bilməm. Saat mənim 200 manatına qədər xərcim var işığa. Borcum var. Çörək çatdıra bilmirəm. Alın dolsun Allah çatdıra bilmirəm. Neyiniyim? Keşim baxmır, qadan alın, kasım var. Belə imkansızam, gün lazımdır. İndi pul tələb eləyirlərmi, nə tələb eləyirlərmi, mən də hardan alın pulu? Gedim iş yeri açdırım. Hardan alım işi? Neyiniyim mən? Neçə ildə bu kətdə yaşayırsan? Mən 24 saat, 24 saat ildə olar yaşayıram. 24 ildə? Aydındır xanım, aydındır. 24 ildə yaşayıram. And olsun, bax, nəvələrimin yanına gedə bilmirəm. Quran haqqı xəcələ çəkirəm. Böyük qızım, bax, Bakıda olur. Yalvarır, gedib, nə ilə gedim? Nəvələrim var. Bax, ağlayır, özünü öldürür, maa filan. Tanınam da onların yanına gedib gəlmək. Nə ayırım, nə tər eləyim. Nə olar, mən də bir Azərbaycanlı bir qadınıyam. Mənə kömək darıq istəyirəm versinlər. Yoldaşım yox, baxmır. Aliment kəsilmişəm. Alimentimi də vermir. Deyir, mən sənə aliment verməyəcəm. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Sizdən xahiş eləm, sizdən çox-çox xahiş eləm. Mehriban xanımla, İlhamla da xahiş eləyirəm ki, bizə kömək darıq eləsinlər. Bir, mənim çox pis rəziyyətim. Valla, yoldaşım çıxıb gedib, baxa bilmirəm. İki dənədir, məktəbimən gedib, onun mənim 4 dənə qızlarım, and olsun Allah, 4 dənə qızı qonşularım paltarı ilə gətirib məktəbə yola salmışam. Thank you.